onlar Fransa'ya daimi yaşamağa gitmemiştiler. Onlar 1919-cu ildə Paris Sülh Konferansında iştirak etməyə, Azərbaycanın dövlət müstəqilliyini tanıtmağa getmişdilər. O vaxt olar çox böyük inanla fəaliyyətə başlamışdılar. Приходилось проводить очень большую пропагандистскую работу. Bir kərə yüksələn bayraq bir daha yerinə şüarını bir daha təkrar etdi. И в особенности трудном положении оказались азербайджанцы. Amma bu sefer uzun çekti. Geriye yollar bağlandı. Tale onları hemşelik Paris'te kalmağa mahkum etti.